Ve bugünkü oyunda Qarabağ ve Mərkəzi Ordu İdman Klubunun karşılaşması tabii ki büyük rəmzi məna daşıyır. Qarabağ Ordu Halk Birliği bizim zəfərimizin əsas mənbəyidir. Əziz dostlar, 4 il bundan əvvəl bu stadionda bəziləri Qarabağ Ermənistandı və nöqtə demişdilər. Biz onlara sübut etdik ki, Qarabağ Azərbaycandır. 3 il bundan əvvəl 2-ci Qarabağ müharibəsi nəticəsində işğal edilmiş torpaqların böyük hissəsi işğalçılardan azad edildi. Qarabağın tacı olan Şuşa şəhərində Azərbaycan bayrağı qaldırıldı. 3 ay bundan əvvəl sentyabrın 19-u 20-sində Xankəndi, Xocalı, Əsgəran, Xocavənd, Ağdərə rayonları da işğalçılardan azad edildi. Oktyabr 15-də bütün bu şəhərlərdə mən Azərbaycan bayrağını ucaltdım. Noyabrın 8-də Xankəndinin mərkəzi meydanında Zəfər paradı keçirildi. Bugün isə bu gözəl idman bayramını biz birlikdə qeyd edirik.